Sentyabrın 8-də saat 18 radələrində Göycay rayon Kürdəmiş kənd sakini 56 yaşlı şəxsən Yusifovun xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə Göycay rayon prokurorluğundan məlumat verilib. İlkin araşdırma zamanı 25 yaşlı Novruz Mahmudovun rayonun Cəyirli kəndi ərazisində aralarında yaranmış mübahisə zamanı şəxsən Yusifova yumruqla zərbə vurduqdan sonra sonuncunun yıxılaraq aldığı xəsarətdən müalicə olunduğu xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Novruz Mahmudov iş üzrə şübhəli şəxs qismində tutulub. Faql Bağlıgöyçay rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü Qəsdən sağlamlığa ağır zərər vurma ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olma maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır.